ana şəhid olan oğlunun məzarında bastırılmağı vəsiyyət edib. Məzarçı qəbri açdıqda qışqırıb qaçıb. Ölkə TV sağlamiyyatı istinadən xəbər verir ki, qəbristanlıqlar şöbə müdiri Erhan Yanmaz başına gələn hadisəni belə danışır, vəfat edən bir qadın şəhid olan oğlunun məzarına bastırılmaq istədiyini vəsiyyət edib. Vəfat edən bu qadını oğlunun qəbrinə bastırmaq üçün qəbri qazmağa başlayan məzarçı ibrətamiz bir hadisə ilə üzləşir. Qəbri açan başına gələnləri belə danışır. Qəbri qazmağa başlayır. Taxtaları kənara atarkən cəsədin olduğu kimi durduğunu görür. Qorxudan qaçmağa başlayır. Şəhidin bastırıldığı gündəki kimi qaldığını görən məzarçı şok keçirir.